بسم الله الرحمن الرحيم 250-ci fəsil Ağıl qəlbdədir Əvvəlcə bu fəsilin ünvanı barədə danışaq İbn Əfəymin Rahiməhullah demişdir Uca Allah buyurur Allah gözlərin xaincəsinə baxışını və kökslərin nələr gizlətdiyini bilir Qafir surəsi 19 Allah kökslərin, yəni qəlblərin nələr gizlətdiyini bilir. Belə ki, qəlblər kökslərdə, ağıl, düşüncə və dərrakə isə bu qəlblərdə yerləşir. Bu xüsusda uca Allah buyurur, Məyər onlar yer üzündə gəzib dolaşmırlarmı ki, zalimların aqibətini qəlbi ilə düşünüb qulaqları ilə işitsinlər? Çünki əslində maddi gözlər deyil, kökslərdəki qəlb kör olur. Əl-Həc surəsi 46-cı ayə. Subhanallah, bu ayə xüsusilə sanki bugünkü gündə yaşayan insanlara ha belə eyni fikirdə olmuş əvvəlki nəsillərə aiddir. Yəni, ağıl başdadırmı, yoxsa qəlbdədirmi deyə mübahisə edənlərə aiddir. Bu məsələ Allahın və onun Rasulunun s.a.v.in kəlamlarına məhəl qoymayan maddiyyata baxıb qərar verən bir çox insanları, ələl xüsus da materialistləri çaşbaş qoymuşdur. Həqiqət isə budur ki, ağıl qəlbdə, qəlb isə köksdə yerləşir. Belə Peyğəmbər s.a.v.in bədəndə bir ət parçası vardır. Əgər o yaxşı olarsa, bütün bədən yaxşı olar. Yox, əgər o körlanarsa, bütün bədən körlanar. Bilin ki, o ət parçası qəlbdir. Hədisi də buna dəlildir. İbn-i Hüseyminin sözü burada tamamlanır. Bu fəsildə keçən 547-ci rəvayətdə İyad ibn-i Xəlifə rəvayət edir ki, o, Əli ibn Əbi Talibin Siffin döyüşündə belə dediyini işitdi. Həqiqətən, ağıl qəlbdədir, mərhəmət qara ciyərdədir, şəfqət dalaqdadır və nəfəs ağ ciyərdədir. Bu əsəri Beyhəqi Şüabil İman əsərində rəvayət etmiş və Muhammed Nasrəddin Albani Səhiyyəl Ədəbül Mufrad əsərində onun isnadının Həsən olduğunu demişdir. Əli ibn Əbi Talib radiyallahu anh belə bir məqamda bu sözü deməklə insanları qəlblərini islah etməyə və fitnə baş qaldırdığı zaman fitnədən uzaq durmağa, ha belə mərhəmətli və şəfqətli olmağa çağırır. İbn Həcər Əl-Əsqalani Rahiməhullah, Peyğəmbər s.ə.v-in bədəndə bir ət parçası vardır. Əgər o yaxşı olarsa, bütün bədən yaxşı olar. Yox, əgər körlanarsa, bütün bədən körlanar. Bilin ki, o ət parçası qəlbdir. Hədisini şərh edərkən demişdir. Bu hədis qəlbin olduqca qiymətli olduğuna, onun islah olunmasının zəruriliyinə, üstəlik insanın pak ruzi qazanmaqda böyük rolu olduğuna dəlalət edir. Bütün bunlar Allahın onun içinə yerləşdirdiyi ağıldan asılıdır. Bu da dəlildir ki, ağıl qəlbdədir. Buna uca Allahın bu ayələrini də dəlil göstərmək olar. Məyər onlar yer üzündə gəzib dolaşmırlarmı ki, zalimların aqibətini qəlbi ilə düşünüb qulaqları ilə işitsinlər? Çünki əslində maddi gözlər deyil, kökslərdəki qəlb kör olur. Əl-Həc surəsi 46-cı ayə. Digər ayədə Allah buyurur, həqiqətən bunda dərk edən qəlbi olan hazır durub diqqətlə qulaq asan kimsə üçün ibrət vardır. Qaf surəsi 37-ci ayə. Müfəssirlər ayədə keçən dərk edən qəlbin ağıl olduğunu demişlər. Qəlb ağılın yerləşdirdiyi yer olduğu üçün ayədə o qəlb sözü ilə ifadə edilir. İmam Müslimin səhihində rəvayət edilmiş hədisdə Peyğəmbər s.ə.v-in qəlbinə işarə edərək üç kərə təqva bax buradadır deməsi də həmsinin ağılın qəlbdə olmasına dəlalət edir. Subhanəkəllahümə və bihəmdik, əşhədu əllə ilə əhlən, əstəxfiruka və atubu iləyik.